Budur şişatın fırıldaklığa bakın. Teşekkürler. Hala indiye kadar şişe tadım gelir. Parmağı izimde hala çatmayıplar. Teşekkürler. Bu da şirket rehberliğin fırıldağı, məsuliyyətsizliyi. Heç bir səbəb göstərilmədən mənə işdən azad elədi. İndi gəlmişəm, tördövbəmi götürüm, hamısı qaçıb gizlənib, aşağıda gözləyirəm. Bu da daha budur. Azəryapı marketin direktoru Murad Muradov və Ceyhun Cəhurovun fırıldaqları dələdüzlüğü. İşdən çıxartmısan, bəli çıxart. Tördövbəmi niyə vermirdin? Niyə indiyə qədər yubatmısan? Niyə indiyə qədər vermirdin? Nə səbəb? Heç bir səbəb göstərilmir. Bu da şirkət. Axıran yanında durmuşam. Axıran da yuxarıya buraxmır. Elə şirkət rəhbərliyinin birbaşa tapşırığı var. Yuxarı olmaz. Adlı kadrda gəlir. Zəhv vurmuşam. Xəqani məllim aşağıya gəlir mənlə söhbət eləməyə. Bu qədər haqsızlıq, qanun pozuntuları ola bilməz. Budur da budur. Heç bir iş yoldaşlarım da burada. Hamısı təsdiqləyir ki, mən heç biri ərzə yazmayıblar. Məsuliyyətsiz olduğum üçün. Məsuliyyətsiz olsaydım, şirkət iş yoldaşlarım birinci növbədə ərzə yazardılar ki, mən məsuliyyətsiz işçi olmuşam burada. Onlar heç biri ərzə yazmadan bir başqa şəxslər ərzə yazıb ki, yəni mən məsuliyyətsiz işçiyəm burada. Bax, bunların hamısı Murad Muradovun faktlarıdır.